Artıq çəkidən xərçəngə qədər bir çox xəstəliyi önləyən bu möcüzəvi içkinin vətəni Hindistan və Çindir. Yaşıl çayın üzərində kimyəvi proseslər aparılmadığından onun tərkibində antioksidantların miqdarı yüksəkdir. Tərkibində amin turşuları, bəzi yağ turşuları, B, C, E vitaminləri, kafein və tofelin olan bu çay növü 20-yədək mineralla da zəngindir. Son illərin araşdırmaları yaşıl çayın faydaları haqqında bilinənləri daha da artırıb. Yaşıl çay insan ömrünü uzadır və insan sağlamlığına çox faydalıdır. Pəhriz saxlayanlar şübhəsiz istifadə etməlidir. Antihipertonik, antibakterial, antiviral və nevroloji təsir var. Ürək xəstəliyi, mədə genişliyi, Parkinson, Alzheimer kimi xəstəliklər bəzi xərçəng növlərində yaşıl çay çox faydalıdır. Yapon elm adamı Professor Shinichi Kuriyama 4 il davam edən bir araşdırmadan sonra yaşıl çayın ürək xəstəliklərində faydalı olduğunu kəşf edib. Kuriyamanın Yaponiyanın Sendai şəhərindəki Tohoku Universitetində yaşıl çayla əlaqədar apardığı araşdırmalara görə gündə 5 fincan və daha çox yaşıl çay içənlərin gündə 1 fincandan az yaşıl çay içənlərlə müqayisədə bütün xəstəliklərdən ölmə nisbətləri 16% daha aşağıdır. Yəni gündə 5 fincan çay içənlərin ölüm riskləri 16% daha azdır. Gündə 5 fincan çay içən qadınlar digər qadınlarla müqayisədə 31% nisbətində ürək xəstəliklərindən qorunmuş olurlar. Bu da o deməkdir ki, qadınlar yaşıl çayın təmin etdiyi faydalar mövzusunda kişilərdən daha şanslıdırlar. Bu araşdırmada qara çayın da az bir faydasının olduğundan bəhs edilib. Lakin yaşıl çay qədər təsirli antioksidantlarının olmadığı bildirilib. Yaşıl çayın xərçəngə faydası olduğu təsbit edilmiş, lakin kardioloji narahatlıqlar mövzusunda çox daha təsirli olduğu təyin olunmuşdur. Yaşıl çayın içindəki polifenol adlı antioksidantlar ürək xəstəlikləri üçün son dərəcə faydalı, bənzərsiz komponentlərə malikdir. Ürək xəstəlikləri ilə mübarizədə yaşıl çay içənlər içməyənlərə görə 26% daha az risk daşımaqdadırlar. Allergiyalara yaxşı təsir göstərir, sümük mineral sıxlığını artırır, immuniteti yüksəltməyə kömək edir. Məmə, yumurtalıq, mədə bağırsaq, ağız və prostat xərçəngi kimi müxtəlif xərçəng növlərinə qarşı müdaxilədə yaşıl çay faydalıdır. İltihabların və şişlərin inkişafına mane olur. Diabetlə mübarizədə yaşıl çay sizə faydalı ola bilər. Gümrahlıq verir, qan təzyiqini nizamlayır. Artıq təki ilə mübarizə aparanlarda və damar xəstəliklərində düzgün bəslənmə və məşqlə birlikdə tətbiq olunduğunda çox faydalı nəticələr verməkdədir. Yaşıl çayın zərərləri də var. Sıx sidiyə çıxma, bulanma, qusma, yuxusuzluq kimi zərərləri də ola bilər. Kafeinə həssaslığı olanlar içməməlidir. Çoxlu xeyirlərini sadaladığımız yaşıl çayı istifadə etməzdən əvvəl həkimlə məsləhətləşsəz yaxşı olar. Xüsusilə də bəzi ürək, böyrək xəstəlikləri olanlar, psixoloji narahatlığı olanlar, laxtalanma problemi yaşayanlar, xərçəng xəstələri, hamilə qadınlar, körpə əmizdirənlər. Yaşıl çayın içindəki kafein yuxusuzluq yaradır və bəzi xəstələrin kafeindən istifadəsi qadağandır.